İndi isə Fatma Mehrəliyevanın ifasında Şahnaz muğamını dinləyin. Qəzəllər Əlağa Vahidindir. Müşayiət edir Əhməd Bakıxanovun rəhbərliyi ilə Xalq Çağı Alətləri Ansamblı. Nəzərinizə çatdıraq ki, muğam 1957-ci ildə lent alınıb. Thank you.
Sen gülerken sevinir, şad olur eller de gülür. Meğer o lerle beyin gonca yıkanda yandı senin gözlerin. Gözlerin garet edip könlüm canım kalmış. Odaki kaşlarının tağına kurbağa yandı senin. Vay vay ay yar, ay yar, ay da day vay Thank you.
nazənimin mələyim, şənlə noxşayayan sənin. Qırmızı alma kimi, lalə yanağın qızarım, gül çamalın elə bil, bağ gülüşdayayan sənin. Sevirəm səni. Ay qız gəzmə aralı, etmə könlüm yaralı. Ay qız gəzmə aralı, etmə könlüm yaralı. Gözlərinə heyranayım, Azərbaycan maralı. Gözlərinə heyranayım, Azərbaycan maralı. Sən bulaq üstə gələndə, qara gözləri südəndə, aldın səbri qərərə. Azərbaycan maralı, aldın səbrim qərarım balayım, Azərbaycan maralı. Ya la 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 la